inşallah yani bir cəmiyyət kimi, yani bir fan grup kimi bir yığıncaqda inşallah yeni ilə qeyd edəcəyik. Gündüz saatlarında, günorta saatlarında inşallah. Fan klub olarak yani 2013'də nə kimi dəyişikliklər gözləyə bilərik Kaspiyan Ultrasdan? Kaspiyan Ultras belə götürəndə Xəzər Yəncan ən böyük fan klubu. Yəni ümumiyyətlə Azərbaycanda yəni ən böyük fan klublardan biridir. Yəni biz bu 2012-ci ildə böyük irəliləyiş eləmişik. Yəni Kaspiyan Ultras çox irəliləyiş eləyib. 2013-də biz daha da irəliləyə gedəcəyik. Yəni Kaspiyandan hər oyunda, hər nəsə, hər dəfə daha artığını gözləmək lazımdır. Çünki Kaspiyan bunu bacarır, Kaspiyan bunu eləyəcək. Yəni biz boş vədlər vermirik. Biz oyunlarımızda biz azərkeşliyimizlə, biz fəallığımızla göstərmişik bunu stadionlarda, oyunlarda. Və inşallah daha yaxşı, amma yəni bizim qoyduğumuz məqsədlər böyükdür. Yəni biz ultraslar, Kaspiyan ultras olaraq biz yəni böyük klubların azərkeşlərini də bəlkə keçməzdik. Yəni biz də istəyirik ki, təbii ki, Lev kimi, Ayıq kimi, yəni o səviyyədə ən azından o səviyyədə fəallıq olsun. İnşallah bunu 2013-də görərsiniz. İndi hər ikinizə bir sual. Futbolumuzun Şaxta babası və Qar qızı. Sözün dizi Qar qızını deyə bilmərəm, amma Şaxta babası bizim futbolda Mahmud Qurbanov oynasaydı ona deyərdim Şaxta baba. Amma belə mənim sadaladıqlarım hamısı cavanlardır, onlar da Şaxta babaya nəvə olarlar, Şaxta baba olmazlar. Ümumiyyətlə belə fikirləşmirəm Şaxta babaya kimsə. Görmürəm, yəni o gözümün qarşısında. Nəsə futbolçulardan yox, ümumiyyətlə futbol camiyəsindən. Futbol camiyəsindən elə dediyim kimi, məncə Mahmud Qurbanov, yəni Şaxta baba kimi gözəl olardı. Qar qızı da məncə Ruslan Avuşovdan, yəni Sevdə Yahyəvin Ruslanını alıb Mahmud Qurbanov yanına demək olardı. Məncə yəni Rahim Məlikov Şaxta babamız ola bilərdi. Sonra Qar qızı da kim oldu? Sevdanı orada çox sağ olun, təşəkkür edirik. Sizin ultrasında 2013-də yeni uğurlar. Siz sağ olun, biz dəvət edirik.